vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə Hind mətbəxinə aid olan bir şirniyyat hazırlayacaq. Adı Bufidir. Bizim Nuqaya oxşayır. Nuqa deyəndə ki, Rusça Nuqadır, Azərbaycan dilində heç necə, nə deyirlər ona bilmirəm. Gəlin başlayaq. Bunun üçün bizə nə lazım olacaq? Şit yağ, vanil, yer fındığı deyirlər də buna və ya arahis. Fındıqdan da istifadə edə bilərsiniz. Şəkər kirşanı və quru süd. Birinci sualınız olacaq, quru süd olmasa olar? Xeyr, olmaz. Bu ancaq quru südlə hazırlanır. Ölçüləri videonun altında hamısı yazılmış olacaq. Baxa bilərsiniz, nigarın qalmayın. Əlbəttə ki, yer fındığını ya fındığı nədirsə onu qovurmaq lazımdır. Mən də yer fındığıdır. Əvvəlcədən qovurmuşam. İşdə əgər sadəsini tapmasaq, duzlusu da olsa olar. Və yağı əritmək lazımdır. İndi mən yağı əridəcəyəm. Bir yerdə gedək, əridək. İndi tavamızı ocağa qoyuruq. Altını çox açmayın və yağı qoyub əridirik. Yağınız qaynamasın, ancaq ərisin. Bu cürə gözləyək. Yağımız əridi. Görürsünüz, qaynama yoxdur, ancaq əridi. İndi bura şəkər kirşanını əlavə edirəm. Və o vaxta qədər qarışdırırıq ki, bunlar ikisi elə bil ki, birləşsin. Və biz bura 100 qram da, 110 qram hətta xama əlavə eləməliyik. Xamanı niyə əlavə eləyirik? Reseptdə ilə var. Mən masanın üstünə qoymamışdım, yadımdan çıxmışdım. Baxın, artıq fikir verin, görürsünüz ki, bu birləşməyə başlayır. Biraz ocağın altını açın, güclü olsun. Və indi bura məndə 20% deydi. Və qarışdırırıq. 20 qram, 25% deydi. Yəni həm yağ, həm yağlı xama. Biraz əlbəttə ki, siz başa düşdünüz, kilolarımız artıra bilər, amma bunu böyüklər üçün yox, uşaqlar üçün eləyək. Qoyun onlar, bayram qabağı ağızları şirin olsun. Və indi bunu o vaxta qədər qarışdırırıq ki, tam hamısı bir-birində həll olunsun. Ocağın altını söndürə bilərik. Vaxtımız varsa, qoyarıq qalar, soyuyarıq. Yox, vaxtımız yoxdursa, bir azacıq soyulsun, haradasa bir 5-10 dəqiqə. Daha sonra quru südə əlavə edəcəyik. İndi hazırladığımız şirniyyatı boşaltmaq üçün bizə bir qab lazımdır. Çünki o yapışqan olacaq. Və ona görə belə bir qabımı götürdüm. Onun üçün kağız hazırladım. İçinə kağız salacağım. Baxın, qabım hər tərəfə kağızla qaplanmış oldu. Və indi belə bir vaflilər satılır. Yəqin ki, siz də görmüşsünüz. Lakin mən həmişə fikirləşirdim ki, onlara krem sürdüyəndə bunlar axı yumuşalır. Nə mənası var o vaflini alıb işlətməyə? Bugün həmin elə o vaxtdır ki, bu vaflilərdən alıb işlətmək olar. Fikir versəniz, istiliyi getdiyi üçün artıq bir azacıq elə bil bərkiyib. Amma yenə də ilıqdır. Və indi bura siftə şəkərli vanilini. Ekstrat varsa daha yaxşı olar. Məndə yoxdur. Mən və bunu siftə yaxşı-yaxşı qarışdıraq. Çünki bilirsiniz, vanilin çox olanda acılıq verir. Haradasa bu topa düşsə kimin sağısına deyəcək ki, bu acıdır. Bu konfet deyil ki, bu acıdır. Ona görə bunu yaxşıca
qarışdırırıq. Daha sonra başlayırıq südə əlavə eləməyə. Topa verməyi xoşlayır. Ona görə az-az bunu. Mən yağsız süd alıram, quru süd alanda belə şeylər üçün. Amma əgər süd kimi işlətmək istəyirsinizsə, onda yağlı süd alın. Və başlayırıq onu yavaş-yavaş yedirtməyə. Və bir hissəsini görürsünüz yedirtdikdən sonra bunu bir qaba alacağım. Burada hələ qalır. Və orada mikserlə çırpmağa başlayacağım. Artıq soğumaq üzrədir. Belə spatula ilə də qarışdıra bilərsiniz axıra qədər. Amma mən işimi biraz yüngülləşdirmək istəyirəm. Daha doğrusu vaxtımı qısaltmaq istəyirəm. Baxın, çaldıqdan sonra göstərmək istəyirəm sizə mikserin pərlərinin üstündə iynə kimi qalır. Elə bil ki, iynələr var. Yəni, həm quruyur, axmır və qalır. Baxın, axmaq ehtimalı da yoxdur. Bu cürə ləzzətlidir. Və artıq bunu yığa bilərik vaflimizin arasına. Mənə elə gəlir ki, hətta o vafli üçün bu az olacaq. Və fikir verin, topalar qalıb, qalmayıb, ola bilər ki, topalar qalıb, özü də çox qalıb. Mən mikserlə hələ bir 5 dəqiqədə bunu çalacaqam. Daha sonra ardına davam edəcəm. Və indi bunu bura boşaldacaq. Qatılaşdığını görürsünüz. Mən boşaltdım. İndi istəyirəm onu bir az da qızarmış araq istərimə əlavə edeyim. Yəni qızarmış yer fındığını və yerləşdirim ora. Silikon qabınız varsa silikon qabda eləsəniz daha rahat olar sizə. Onu da deyim. Çünki fikir verin, çox yapışqandır. Beləcə yapışır. Bəlkə də qaşıqla daha rahat ola bilər. Və bunu qəşəcə qabınıza yerləşdirin. Beləliklə içliyimizi, konfetimizi daha doğrusu yerləşdirdik və indi üstünə ikinci vaflimi qoyacağım. Bu nəyə görə edirəm? Birincisi, ona görə ki, yenidə əlinizə yapışmasın. Rahatca belə bunu bura yerləşdirək, sındırmayaq. Və əlimizlə bir azacıq bastırır üstünə. Beləcə oturur. Və əgər bu ağrıyədə olsaydı, mən gələn dəfə sizə onu qanı hazırlayacağım. Çox vaxt çəkməz. Çünki beynimə oturdu da. Beləliklə, indi bunu aparıb qoyuruq soyuducuya və ya indi qışdı, soyuldu, balkona da çıxarda bilərsiniz və o özünü biraz tutmalıdır. Özünü tutduqdan sonra bərkdir, deyə bilmərəm ki, boşdur. Baxın, bunun üstündə qalıb, buradan qopartmaq
qeyri-mümkündür, heç ələ də o qədər yapışmır. Tamı tamı iriska da deyə bilmərəm. Karamel tamı verir. Südlü karamel. Ən düzgünü budur. Bunu da üstünə örtə bilərik. Nəm çəkməsin. Çünki vaxtlı bilirsiniz, nəm çəkən bir şeydir. Və aparıb qoyuram soyuducuya. 2 saatdan sonra görüşərik. Artıq 2 saat keçdi və mən soyuducudan çıxartdım, doğradım. Həm böyük, həm kiçik hissələrə. İnsanların zövqləri də başqadır, ağız tamları da başqadır və yemək xüsusiyyətləri də başqadır. Yəni, istəyən böyük yiyər, istəyən kiçik yiyər. Qaldı tamına. Nəvəm dedi ki, heç şirinliyi yoxdur. Qızım işdən gəldi tamına, baxdı, dedi, siz belə şirin şeyi necə yiyirsiniz, yaman şirindir. Mən tamına baxdım, sözün düzü razı qaldım. Tamı nəyi xatırladır? Ağ şokolad var, dükkanlarda satılır. İnandıram sizə, onun tamını verir. Heç o yanı, bu yanı yoxdur. Bir azacıq, elə bil, duzdu məzəd. Duz da deməzdim ona, turşu, duz, nəsə belə bir şey xatırladır. O da xama əlavə eləmiş deyir, onun o şirinliyini öldürür elə bil ki, həqiqətən də çox şirin deyil, boğaz yandıran deyil, amma şirindir. Hazırlayın, məsləhətlidir. Məsləhətli olmasa, mən bunu sizə çəkib göstərmərəm. Və paylaşmağı, mütləq paylaşın videonu, rəylərinizi yazın və abunə olmayanlar abunə olsun. O insanlar ki, məndən soruşur, bəs bizə niyə gəlmir, mən abunə olmuşam, hər nöqtələrə basıram. Abunə olmuşsunuzsa, orada aşağıda videonun altında bir zəng şəkli görəcəksiniz. O zəngə də basmalısınız, o vaxtda ancaq gəlib sizə çatacaq videolar. Hələli isə sağ olun, cibiniz dolu, eviniz ruzu bərəkətli olsun. Sağ olun, sağlı qalın, görüşənə qədər.